Salam əziz dostlar, yenidən sizlərlə görüşdüyüm üçün çox şadam, xoş gördü hər birinizi. Qarabağın futbolçu Richard Almeida Ağdam klubunu tərk edib. Qolaz xəbər verir ki, bu barədə millimizin üzvü Qazaxıstanın sports.kz saytına müsahibəsində bunları deyib. Bəli, Qarabağdan ayrılıram. O, Astanaya qayıdıb qayıtmayacağı ilə bağlı sualı isə belə cavablandırıb. Biz Astana ilə müqaviləni qarşılıqlı razılaşma əsasında ləğv etmişik. Bu təxminən 3-4 ay bundan əvvəl olub. 30 yaşlı yarım müdafiəçi agentinin hazırda bir neçə klubla danışıqlar apardığını bildirib. Amma hələ qərar verməmişəm. İndi istirahətdəyəm. Bir neçə gündən sonra qərar verəcəyim. Mənimlə maraqlanan klublar arasında Qazaxıstan təmsilçiləri yoxdur. Qeyd edək ki, Almeidanın Qarabağla müqaviləsi yanvarın 1-i başa çatır. Sağ olun əziz dostlar. Yeni bir video ilə görüşmək üzrə. Kanala abunə olmağı unutmayın.